Qulaq karlığı, qulağın eşitməməsi, qulaqda olan probka, ağrı, narahatçılıq, qulaqda olan infeksiya, belə problemlər əgər sizdə, körpə uşaqlarınızda, övladlarınızda varsa, bezmisinizsə, ağrıdan yata bilmirsinizsə, qulağınız zəif eşidirsə, bu zaman bir dənə damcıdan danışacağam mən sizə ki, bütün apteklərdə satışı mövcud olan və qiyməti hamının büdcəsinə uyğun olan Borap damcı. Alırsınız, istifadə edirsiniz gün ərzində 2 dəfə hər qulağa 3 damcı, 4 damcı istifadə edirsiniz, 3-4 damcı. Qulaqda olan kiri təmizləyir, eşitməni yaxşılaşdırır. Ağrı varsa ağrını kəsmir, ağrını müalicə eləyir. Tam şəkildə. Biri var, digər damcılar, qulaq damcıları müvəqqəti saxlayır. Amma Borap damcı ağrının iltihabını təmizləyir və orada bir daha ağrı olmur. Qiyməti münasibdir. Qulaq probkasından əziyyət çəkirsinizsə, qulaq kirindən əziyyət çəkirsinizsə, alıb istifadə edə bilərsiniz. Ekranda olan plus işarəsinə bir dənə toxunaq zəhmət olmasa, orada olan ürəyin üstündən basaq və qulaq ağrısından əziyyət çəkən dostlarımıza bu videonu göndərək.